Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Rəsmi Bakı Ermənistanın işğal iddiasına cavab verib. Azərbaycan Xarici İşlər Nazirliyinin mətbuat katibi Leyla Abdullayeva deyib ki, bütün bu illər ərzində beynəlxalq hüququn fundamental prinsiplərinin məhz Ermənistan tərəfindən tapdanması son 30 ildə iki dövlət arasında sərhədin müəyyən olunmamasının əsl səbəbkarıdır. Onun sözlərinə görə Ermənistan hələ də anlamır ki, bir ölkə öz ərazisini işğal edə bilməz, yalnız işğaldan azad edə bilər. Daha sonra Leyla Abdullayeva Ermənistanı özünün istinad etdiyi beynəlxalq hüquq prinsipləri əsasında münasibətlərin normallaşdırılmasına və hər hansı fikir ayrılıqlarının həllində konstruktivlik nümayiş etdirməyə çağırdı. 2021-ci il üçün birgə fəaliyyət planına əsasən Azərbaycan və Türkiyə hərbiçilərinin iştirakı ilə taktiki təlim keçirilib. Müdafiə Nazirliyinə verilən məlumata görə Azərbaycan ordusunun ümumi qoşun poligonunda keçirilən təlimin əsas məqsədi iki ölkə ordularının bölmələrinin qarşılıqlı fəaliyyətinin təkmilləşdirilməsi və döyüş qabiliyyətinin yüksəldilməsi, əməliyyat bölmə komandirlərinin hərbi qərar qəbul etmə, təşəbbüs göstərmə və idarə etmə bacarıqlarının inkişaf etdirilməsidir. Təlim zamanı xüsusi qruplar sutkanın müxtəlif vaxtlarında gizli yollarla şərti düşmənin müdafiəsinin dərinliyinə sızmaq, komanda məntəqəsi və hərbi təyinatlı obyektləri ələ keçirmək üzrə tapşırıqları yerinə yetirib. Məşğələlərdə əsasən diqqət gizli hərəkətin təşkilinə, diversiya qruplarının məhv edilməsinə, düşmən təxribatlarının qarşısının alınmasına və antiterror əməliyyatlarının xüsusiyyətlərinin öyrənilməsinə yönəldilib. Ermənistanın Rams.info erməni hərbi analitik portalı Azərbaycan hərbiçilərinin Ermənistanlı sərhəddə Geqarkunik vilayətinin Küt kəndi istiqamətində bir yüksəkliyi ələ keçirməsi barədə məlumat yayıb. Sosial şəbəkələrdə yayılan video əsasında hündürlüyün yeri müəyyənləşdirilib. O, Küt kəndindən təqribən 6 km şimal-şərqdə yerləşir. Respublika Hərbi Prokurorluğunun mətbuat xidməti Azərbaycan ordusunun itkin düşən daha iki hərbiçisinin nəşinin tapılması barədə mətbuata məlumat verib. Həyata keçirilən istintaq əməliyyat tədbirləri nəticəsində itkin düşən baş leytenant Qəmbərli Qəmbər Bəhruzoğlu və müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu əskər Nağıyev Pərviz Güloğlan oğlunun şəxsiyyətləri müəyyənləşdirilərək meyidlərinin nadiyyəti üzrə verilməsi təmin olunub. İtkin düşən digər hərbi qulluqçuların olduqları yerlərin müəyyən olunması məqsədi ilə istintaq əməliyyat tədbirlərinin icrası davam etdirilir. Axtarış qrupları tərəfindən hazırda intensiv işlər aparılır. Azərbaycanın milli qəhrəmanı şəhid general-mayor Polad Həşimovun şəxsi əşyaları Milli Azərbaycan Tarixi Muzeyinə verilib. Bu barədə muzey məlumat verib. Milli qəhrəmanın əşyalarını həyat yoldaşı və oğlu muzeyə təhvil verib. Muzeydə sərgilənəcək əşyalar milli qəhrəmanın hərbi geyim səhra forması, şalvar, kilet və papaqdır. Formanın üzərində general-mayor Polad Həşimovun adı və soyadı həkk olunub. Milli qəhrəmanın əşyaları Anadır arzuları hər zaman Qarabağ adlı sərgidə nümayiş olunacaq. Xatırladaq ki, milli qəhrəman Polad Həşimov 2020-ci il iyulun 14-də Tovuz istiqamətində Ermənistan silahlı qüvvələrinin təxribatlarının qarşısının alınması zamanı qəhrəmancasına şəhid olub. O, iyulun 15-də 2-ci Fəxri Xiyabanda dəfn edilib. İsrail və İranın Azərbaycandakı səfirləri sosial media üzərində bir-birləri ilə mübahisə ediblər. Belə ki, İsrail və İranın Azərbaycandakı səfirləri Twitter sosial şəbəkəsində qarşılıqlı ittihamlar mübadiləsi aparıblar. İsrail səfiri İranı terrorizmin bir nömrəli sponsor adlandırıb. İsrail səfiri Georgi Dib Twitter üzərində paylaşdığı açıqlamada bunları yazıb. Stat, münaqişədən minlərlə kilometr uzaqda olduğumuzu düşünə bilərik, ancaq bu belə deyil. Biz ona yaxınıq. Statın sonu. İranın Azərbaycandakı səfiri Abbas Musevinin Görgidikə cavabı gecikmədi. Stat. Eşitdim, özünü məzlum göstərməklə qardaş evində qardaşı pisləmsən və yalan danışmısan. Yəqin ki, hələ İran və Azərbaycanın qeyrətindən və təəssüb keçliyindən məlumatsızsınız. Bilin ki, biz ətlə dırnaq kimi vahid və ayrılmazıq, irin və çirkin dırnağın altında yuva qurmasına icazə vermərik. Statın sonu.
Çində 5.6, 6.4 bal gücündə fasilələrlə təkrarlanan zəlzələ qeydə alınıb. Zəlzələnin ocağı təxminən 8 kilometr dərinlikdə olub. Zəlzələ 100 min insana yaşadığı Dali Bayi Muxtar dairəsində, Çinin cənub-qərbində Yunan əyalətində baş verib. Yeraltı təkanlar nəticəsində azı 2 nəfərin öldüyü, 9 nəfərin yaralandığı bildirilir. Və sonda səbaha olan havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətinə verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu olacaq. Əsasən yağmursuz keçəcək. Mülayim şimal küləyi əsəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 16-21, gündüz 29-34 dərəcə isti, Bakıda gecə 18-20, gündüz 31-33 dərəcə isti olacaq. Atmosfer təzyiqi 753 mm civə sütunundan 758 mm civə sütununa dək yüksək. Gələcək nisbi rütubət gecə 60-70%, gündüz 40-45% olacaq. Azərbaycanın rayonlarında da hava şəraiti əsasən yağmursuz olacaq, lakin gündüz bəzi şimal və qərb rayonlarında şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Səhər bəzi yerlərdə duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 17-22, gündüz 32-37 dərəcə isti olacaq. Dağlarda gecə 11-16 dərəcə, gündüz 20-25 dərəcə isti olacaq. Sabah mütəxəssis insanlar üçün də əsasən əlverişli hava şəraiti gözlənilir. Bax belə, bu günlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.